Salam əziz dostlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Bugün 30 oktyabr 2023-cü tarixində mənim bacım oğlu sayılan, əmin nəvəsi sayılan Əhmədov Fəxri Fuadoğlunun bir yaşı tam olur. Əhmədov Fəxri Fuadoğlu 30 oktyabr 2022-ci ildə Bərdəroğlu Ləmbərin kəndində anadan olub. Bugün də 30 oktyabr 2023-cü tarixində Fəxri qaqamızın doğum günüdür. Bu doğum günü münasibətilə mən əvvəla öz adımızdan, ailə üzvlərimizin adından, eləcə də Fəxrinin bütün qohumları adından Ceyhun əminin, Nuranə bibinin, Rəhman dayının, hər iki baba və nənələrinin, eləcə də Rəhman dayının yoldaşının adından Fəxri qaqamıza doğum günü münasibətilə təbrik edirəm. Əzəmətdə olan Allahdan Fəxriyə əvvəla gözəl iman, can sağlığı, firavan həyat, parlaq gələcək arzu edirəm. İnşallah böyüsün, bağçaya geçsin, bağçasını bitirsin, orta məktəbə qəbul olsun, orta məktəbini bitirsin, ali məktəbə girsin, ali məktəbi bitirsin, Azərbaycan hər ordu sıralarında xidmət eləsin, atası kimi qəhrəman olsun. Ondan da sonra dövlətimizin yaxşı bir yerini işləsin, vətənimizə, dövlətimizə, xalqımıza layiq Azərbaycan vətəndaşı olsun, gözəl şəxsiyyət kimi dövlətimizə, millətimizə, xalqımıza xidmət eləsin. Nəzərimdə saxlayıram ki, Fəxrinin atası Əhmədov Fuad qardaşımız 44 günü vətən müharibəsində Azərbaycan ordusularına xidmət edib, Azərbaycan Qarabağının alınmasına böyük xidmətləri var, böyük əziyyətlər olur. Atası Fuad qardaşımıza, anası Nazənim bacıma göz aydınlığı verirəm. İnşallah Allah təala gələcəkdə ona yenidən bir qardaş, yenidən də bacılar nəsib eləyər, gözəl firavan ömür yaşayır. Uca Allahın yerdə və göydə nə qədər gözəl xeyir duası varsa, Allah təala Fəxrinin üzərindən nəsib eləsin, xoşbəxt yaşasın, firavan yaşasın, parlaq gələcək olsun. Bir daha öz adımdan, federasiyamızın adından və bütün idmançılar adından, eləcə də Ləmbərən kənd sakinləri adından Fəxrinin bir yaşı tam olması münasibəti ilə xalalarının, bibilərinin, dayılarının, qohumlarının hər birisini səmimiyyətlə təbrik edirəm. Allah can sağlığı versin. Gözünüz aydın olsun. İnşallah ki, gələcəyə parlaq olsun. Yerdə və göydə Allahın nə qədər gözəl xeyir duası var, Allah təala Fəxrinin həyatına nəsib eləsin. Səni mən daim təbrik edirəm. Mənim bacım oğlu Fəxri qaqamız. Doğum günün mübarək. Bütün baxanlardan xahiş edirəm ki, kanalıma abunə olsunlar, like etsinlər, şərh yazsınlar və paylaşsınlar. Abunə olmağı hər birinizdən rica edirəm. Və videonu da paylaşın ki, hər kəs görsün. Əvvəlcədən də Fəxrinin ad günü təbrik edəcək olan və şərh yazanları, kommentariya yazanlara, təbrik edənlərə bütün qəlbimə təşəkkür edirəm. Allah Azərbaycanımızı qorusun, Allah şəhidlərimizə rəhmət, yaralarımıza şəfa, ordumuza güc, millətimizə birlik, xalqımıza xoşbəxtlik bəxş eləsin. Şükür Allaha ki, artıq Xankəndi də Azərbaycandır. Cənab Prezidentin dediyi kimi Qarabağ Azərbaycandır. Hə, əziz dostlar, bugün 30 oktyabr 2023-cü ildi. Bir il bundan öncə Rəhman babasının evinə, Fuad atasının evinə, Nazəmin anasının evinə və nənəsinin evinə gözəl bir Allahın payı nazil oldu. Nazil olan payın adı bugün Fəxridir. Artıq 2022-ci ildən 2023-cü ilə bir il müddətində Fəxri böyüdü, böyüyüb boya başa çatdı. Fəxrinin artıq körpəlik devrindən keçid eləyərək artıq Fəxrinin bir yaşı tamam olur. Bu gözəl gün münasibəti ilə biz bütün qohumlar adından Fəxrini təbrik edirik. İnşallah 50-liyini keçirsin, orta məktəbi bitsin, gözəl günlər firavan həyat yaşasın, ali məktəbə qəbul olsun, dövlətimizin ən yaxşı yerində xidmət eləsin. Babası Ceyhun babaya, nənəsi Nuranə nənəyə, dayılarına və bu videonun yığılmasında mənimdən xahiş edən xalası Nərgiz bacımıza, babası Rəhman babaya və Rəhman babanın yoldaşına eləcə də hər iki tərəf qohumlarıma göz aydınlığı verirəm. Allahın əzəli və əbədi xeyir duası Fəxrinin üzərində olsun. Allah qəlbinə böyük iman, talihinə xoşbəxtlik, gələcəyinə parlaqlıq, həyatını firavan eləsin. Bütün doğmalar adından Fəxri qaqamızı ad günü münasibətilə təbrik edirik. Əziz dostlar, əziz izləyicilər, sizdən xahiş edirəm, kanalıma abunə olun, şərh yazın, like edin və paylaşın. Paylaşın ki,
Lənbəran kəndimizi və Bərdəmizi, Azərbaycanımızın bütün paylaşımlarını daha da çox insan izləsin. Elə bugün bir yaşı tamı olan Fəxri qağamızın doğum gününü bütün insanlar seyirləsin. Təbrik etsin, şərh yazsın, like etsin və dəyər versin. Şərh yazanlara, like edənlərə və paylaşanlara, eləcə də təbrik yazanlara bütün qəlbimlə təşəkkür edirəm. Allah sizi, bizi, bütün xalqımızı, cəmi Azərbaycanımızı qorusun. Mən dayısı sayılan Baxşeş müəllimin adından bu video süjeti Fəxri qağamızın ad günü münasibəti ilə bir təbrik olaraq hazırladım. Öz adımdan da bütün tələbələrim, bütün idmançılar adından, bütün federasiyamızın adından Fəxri qağamızı təbrik edirəm. Allah can sağlığı versin, firavan həyat bəxş eləsin. Allahın əzəli və əbədi xeyir duası Azərbaycan xalqımızın, Lənbəran kəndimizin, Bərdəmizin, bütün qohumlarımın üzərində olsun. Allah can sağlığı versin. Bir daha fəxrimizi təbrik edirəm. 30 oktyabr 2023-cü il. Baxşeş müəllim kanalında Fəxri qağamızın bir yaşının tamam olması videosunu sizlərə təqdim edirəm. Axıra kimi baxanlara, dəyər verənlərə, şərh yazanlara təşəkkür edirəm. Allah sizi, bizi və bütün Azərbaycanımızı qorusun. Bir daha gözümün nuru, bacım oğlu sayılan Fəxri qağamızı doğum gün münasibəti ilə təbrik edirəm. 100 yaşasın, sağlam yaşasın, uzun ömürlü olsun. Kanalıma abunə olun, şərh yazın, like edin və paylaşın. Allah sizləri qorusun, amin. Lənbəran kəndimizdə nə qədər əlində telefon olan insanlarımız varsa, hər birisinə rica edirəm, YouTube kanalımıza abunə olsunlar. Şərh yazsınlar, like etsinlər və paylaşsınlar. Bir-birimizə sağlığımıza dəyər verək.